Salam değerli dostlar, abituriyentler, şagirdler, hamınızı salamlayırıq. Sizlere dəstək məqsədli izahlarımız devam edir. Və bugün mən sizə 2023, 12 fevral tarixli DİM sınav imtihanının testlerini izah edəcəm və başlayaq. Birinci sual, 31-ci sualda nə deyir? Deyir ki, 6-cı əsrə aid olanları seçin. Sasani Şahı 1-ci Xosrovun inzibati islahı keçirilməsi, deməli 531-ci ildə gəlibsə hakimiyyət, deməli biri budur, 6-cı əsr. İkinci Vatinin Sasanilərə qarşı mübarizə aparması bu, 457-ci il 5-ci əsrdir, deməli 2 deyil. Albaniyada Arşakilar sülaləsinin hakimiyyətinə son qoyulması 510-cu ildə son qoyulub, deməli biri də 3-dür. Albaniyanın Sakasiyen Girdman vilayətlərinə məhrum edilməsi bu Dizrav döyüşü idi, 371, deməli bu da deyil, 4-cü əsrdir. Albaniyada hökumdar Urnayrin yeni din qəbul etməsi 313-cü ildədir. Deməli 4-cü əsr bu da deyil. Cavab oldu 1-3. Deməli cavab Y 1-3. Keçək 32-ci suala. Deməli 32-ci sualda nə deyir? Deyir ki, Venn diaqramına əsasən müqayisə edin. Aha. Deməli qədim Atropatena və qədim Albaniyanı müqayisə edək. Eradan əvvəl 1-ci əsrdə xarici hərbi müdaxiləyə məruz qalması. Deməli hər ikisi deməli Romanın hərbi müdaxiləsinə məruz qalır. Deməli A variantı oxşar cəhətdədir. Sonra digər, əhalisinin Yunan yazısı ilə tanış olması. Baxırıq ki, hər ikisinin əhalisi Yunan yazısı ilə tanış idi. B variantı da oxşar cəhətdir. Aynən B oxşar cəhət oldu. Sonra Eradan 36 Romaya qarşı döyüşdə qalib gəlməsi. Bu Atropatena idi. Eradan 36 Frasva döyüşündə qalib gəlmişdi. C variantı gəldi Atropatena. Araz çayından şimalda yerləşməsi bu Albaniyadır. Demək D variantı Albaniyandır. Selevkilərin yürüşünə məruz qalması. Eradan əvvəl 223-də Atropatena selevkilərin yürüşünə məruz qalmış. Demək 1-ə C, Y, 2-yə D, oxşara A, B. Cavab oldu C variantı. Keçirik 33-cü suala. Deməli 33-cü sualda nə deyir? Deyir ki, 1943-cü ildə İtaliya, 43-cü il İtaliya, 45-ci il Türkiyəyə aid oxşar cəhət nədir? Respublika elan olunması Türkiyə olmuşdu 23-cü ildə. A deyil. BMT-yə üzv olması, Türkiyə BMT-yə üzv olması 45-ci ildədir. Amma İtaliya isə BMT-yə üzv olması hələ o dövrdə olmamış. Yəni müharibədən sonraydı, 45-də deyildi. NATO-ya üzv olmaları, bəli, NATO-ya üzv olmaları Türkiyə 52-də üzv olub. Demək, C də deyil. Anti-Hitler koalisiyası ilə barışıq imzalanması. Deməli, anti-Hitler koalisiyası ilə barışıq imzalanması bu da deyil. Çünki Türkiyə anti-Hitler koalisiyası ilə düşmən deyildi, barışıq da imzalamayıbdı. Aha, D də deyil. Almaniyaya müharibəni etməsi, bəli, cavab elə Y variantıdır. Çünki İtaliyada 43-cü ildə demək, Mussolini devirdilər, yeni hökumət Almaniyaya müharibə elan elədi. Türkiyədə 45-ci ildə təkilənməkdən xilas olmaq üçün Almaniyaya müharibə elan etdi. 33-cü cavabı oldu Y. Keçirik 34-cü suala. 34-cü sualda səbəb nəticə əlaqəli məsələlərdən söhbət gedir. Aha, tam dəqiq göstərək bunu. Aha. Deyir ki, doğru cavabı müəyyən eləyin, doğru olan. Səbəb, Azərbaycan Respublikasının konstitusiyası qəbul olunub, nəticədə milli valyuta yeganə ödəniş olub. Bu 95-də olub, bu 94-də. Demək, bu nəticə deyil. Səbəb deyil. 2016 aprel döyüşləri Azərbaycan Respublikası Silahlı Qüvvələri Yardım Fondu. Deməli, Silahlı Qüvvələri Yardım Fondu 2002-ci ildədir, amma aprel 2016, demək, belə deyil. Səbəb, torpaq islahatı 96-da... Deyir ki, xüsusi mülkiyyətin ləvi. Xeyr, xüsusi mülkiyyət ləvi olunmadı, qorunub saxlandı. Dedə səhvdir. Səbəb, Bakı-Tiblisi-Ceyhan ixrac boru inşası başa çatdırılması 2006-cı ilə başa çatdırılıb. Deyir, nəticədə Rusiyanın Qara Dəniz limanlarına bu 97-99-cu ilə də çatdırılmışdı. Dedə səhvdir. Səbəb, yerli özünü idarə orqanları yaradılmasına hazırlıq görülməsi və nəticədə 1999-cu ildə ilk bələdiyyə seçkilərinin keçirilməsi. Cavab oldu 34-də Y variantı. Keçək 35-ci suala.
35-ci sualda nə deyir? Deyir ki, Şirvanşah və Atabəy dövlətlərinin tarixinə aid oxşar cəhət nədir? Erkən orta əsrlər dövründə yaranmaları xeyir. Şirvanşahlar erkən orta əsrlərdə olsa da, Atabəylər dövləti 11, elə bil ki, 15 o klassik feodalizm dövrünə düşdüyünə görə bir cavabı aid deyil. 2. İşğalcı gürcü qoşunların hücumuna məruz qalıb, bəli, həm Şirvanşah, həm də Atabəylər 12-13-cü əsrlərdə gürcü qoşunlarının hücumuna məruz qalıb. Biri elə 2-dir. Digər cavablara baxırıq. Digər cavab. Aha, digər cavabda da deyir ki, Tiflis müsəlman əmirliyi ilə dostluq münasibətləri saxlamaları. Xeyr, Şirvanşahlar Tiflis müsəlman əmirliyi heç bir dostluq əlaqəsi saxlamayıbdır. Sonra paytaxtlarından birinin Bakı şəhəri olması, Atabəylərin paytaxtı Bakı şəhəri olmayıb. Azərbaycanın şimal torpaqlarında yaranmaları. Bəli, həm Şirvanşah, həm də Atabəylər şimal torpaqlarında yaranıb. Atabəylər Naxçıvan ilk paytaxt Naxçıvan olduğundan şimal torpaqlarında sayılır. Şirvanşahlar da ki, şimal şərqdə yaranmışdır. Ona görə cavab D, cavab 2-5. Keçirik 36-cı suala. 36-cı sualda nə deyir? Deyir ki, 13-cü əsrin 90-cı illərində, yəni 1290-cı illər, köçəri Monqol feodallarının hakimiyyətə qarşı çıxmalarının səbəbi nə idi? Köçəri əhali üzərində daha ağır vergi qoyulması xeyir. Köçəri feodalların hərbi xidmətə cəlb olunması ilə əvvəldən hərbi xidmətdə idilər, belə deyil. Qazan xanın kəndləri torpağı təhkim etməsi bu 1303-cü ildədir. Bu isə 90-cı ildən danışır, yəni C variantı səhvdir. Otura əhali üzərinə vergi qoyulması onda otura əhali üsyan qaldırardı. Bu da səhvdir. Qazan xanın yerli feodallara arxalanmaq siyasəti. Bəli, Qazan xan yerli feodallara arxalandığına görə köçəri əyanlar ona qarşı çıxdılar. Cavab oldu Y. Keçirik 37-ci suala. 37-də nə deyir? Aha, xəritə sualıdır və uyğunlaşdıracaq bunları. Uyğunlaşdırmaq üçün, aha, baxaq. Deməli, deyir ki, xəritədə işarələnmiş əraziləri rayonlarla bağlı oxşar cəhətlərini qeyd edin. Deməli, işarələnmiş ərazilər haralardır? Biri Füzuli rayonudur, Füzuli. Digəri isə Laçın ərazisidir, Laçın. Aha, Laçın və Füzuli. Laçınla Füzulinin də oxşar cəhətinə baxaq. Deməli, nədir burada oxşar cəhəti? İndi baxaq görək burada Laçınla Füzuliyə bağlı oxşar cəhət nədir? 1. Qarabağ, 2-ci Qarabağ müharibəsindən sonra infrastruktur layihə var. Bəli, Laçında su elektrik stansiyası var. Deməli, Füzulidə də hər beynəlxalq liman, hava limanı var. Demək, biri elə 1-dir, sonra 2. Qarabağ müharibəsindən sonra ərazisində hərbi əməliyyatlar aparılmışdı. Bəli, 1-ci Qarabağda da hərbi əməliyyat gedib, 2-ci də də 1-də 2-dir. 2-ci Qarabağ müharibəsindən qədər ərazi tam şəkildə işğaldaydı. Xeyr, Füzulinin bir sıra kətləri bizdə idi. Aprel döyüşlərində ərazinin bir hissəsi işğaldan azad olunub. Füzulidə azad olunsa da o bir sıra kətlər, amma Cəbrayilində azad olunub, Laçında azad olunmayıb, 4 səhvdir. Deməli cavab oldu 1-2 C variantı. Keçirik 38-ci suala. 38-ci sualda nə deyir? Hə, 38-ci sualda deyir ki, Monqolların hərbi uğurlarının səbəblərinə aid deyil. Aha. Çevik süvari dəstələrin mövcud olması vardı. Sərt nizam intizam vardı. Kəşfət işi yaxşı qurulmuşdu. İşğala məruz qalan ölkə feodal dağlığı bu da vardı. Amma B yox idi. Çünki səhra toplarına istifadə 12-13-cü əsr deyil, 15-16-cı əsrlərə aid idi. Cavab oldu B variantı. Keçirik 39-cu suala. 39-cu sualda deyir ki, demək, İngiltərə və Fransanın 14-cü əsrin 2-ci yarısı tarixinə aid ümumi cəhəti müəyyən eləyin. Ölkə kralları deyir, Roma papasının vasitəli idi, səhvdir. Bu, xat yürüşlərinə qədər olmuşdu bu hadisələr. Deməli, Normand işğallarına məruz qalması, xeyr, bu da səhvdir. Deməli, ayrı-ayrı təbəqələrin, nümayəndələrinin iştirak etdiyi hakimiyyət orqanları, bəli, İngiltərədə bu parlament idi, Fransada isə bu baş ştatlar idi. Ona görə cavab elə C variantı. Çünki bütün ərazi vahid dövlətə birləşməsi Fransada 15-ci əsrdədir. Mərkəzləşmiş dövlət yaradılmasının əsası qoyulması o birində 11-dir, birində 14-dür. Ona görə bu da səhvdir.
Cavab oldu 39'da C variantı. Həm də bu Roma papasının Barcelona'dan isə bunlar idi. İngiltərə, Polşa, İsveç, Danimarka. Yəni burada Fransa yoxdur. Ona görə A variantı da elə səhv getdi. Keçirik 40-cı suala. 40-cı sualda nə deyir? Aha. 40-cı sualda deməli səbəb nəticə düzgün verilən cavabı bizdən istəyir. Səbəb nəticə. Aha. Baxaq. Deməli ikinci İstanbul müqaviləsi. Burada doğru olanı istəyir. 1500. Demək ikinci İstanbul müqaviləsi 1612. Deyir nəticə Amasya sülhünün şərtləri bərpa olundu. Bəli, biri elə birdir. Mərənd müqaviləsi, deyir, Van Qars axalçıq təhlükəsizliyi təminat, bu Qəsr-i Şirin müqaviləsindədir. İki səhvdir. Qəsr-i Şirin müqaviləsi Ərəb İraqının səfəvilərdə seyir. Ərəb İraqı Osmanlılara verilmişdi. Üçdə səhvdir. Şah Süleyman Rusiya ilə bağladığı ticarət müqaviləsi 1667-də və səfəvilər dövləti ərazisində Rus tacirin gömrüsü ticarət hüququn verilməsi. Bir də elə 4. Kirmanşah deyir müqaviləsi Rus tacirlərinin mənafeyinə uyğun ticarət imtiyazlarının verilməsi bu səhvdir. Çünki o deməli Rəşt və Gəncə müqavilələrində. Cavab oldu deməli 1-4 elə B variantı. Keçirik 41-ci suala. 41-ci sualda nə deyir? Deyir ki, Osmanlı dövlətinin 14-cü əsr tarixinə aid xüsusiyyətləri müəyyən edin. Aha. Avropanın Asiya ilə birləşən ticarət yolunu ələ keçirməsi bu 1453-dədir. Bu demək bir səhvdir. Birinci Muradın ilk dəfə sultan titulu qəbul etməsi, bəli. Biri elə 1359-da gəlib hakimiyyətə, demək biri elə 2-dir. Aha. Bursanın paytaxta çevrilməsi, bəli, 1329-da biri də elə 3-dür. Serbiyanın asılına salınması, bu da 1370-ci illərdə olmuşdu. Biri də elə 4-dür. Ərəb İraqının işğal edilməsi, bu 16-cı əsrdir. Bizans İmperiyasının son, bu da 1453, bu da 15-ci əsrdir. Aha. 2-3-4 cavab oldu C variantı. Keçirik 42-ci suala. 42-ci sualı deyir ki, 9-cu əsrdə Mərkəz Asiya İran Əfqanistanı xilafətdən ayrıldı. Xilafət zəifləməyə və parçalanmağa başladı. Bu dövrdə Mərkəz Asiyada Azərbaycanda Türk müsəlman sülalələri hakimiyyəti ələ keçirdilər. Mətndə bəhs olan dövrdə Ərəb xilafətində nə olub? Əyalət hakimləri güclənir, Mərkəz hakimiyyətə qarşı çıxırdı. Cavab elə birbaşa A variantıdır. Əyalət hakimləri, deməli, əyalət hakimləri güclənərək Mərkəzi hakimiyyətə qarşı çıxırdılar. Və çünki deməli, həmin ərazilərdə Türk müsəlman sülalələri öz dövlətini elan eləyirdi. Aha, keçirik 43-cü suala. 43. Deyir ki, Quba xanlığında, Quba xanlığının birləşdirmə siyasətində ilk addım nə idi? Aha. Şəkinin asılara salınması bu 1785-dədir. Deməli, A deyil. Salyan ərazisinin xanlığa, bəli, 1757-ci ildə Salyan ərazisi birləşdirildi Qubaya və bu da birləşdirmədə ilk addım oldu. Çünki qohumluq münasibətləri 1767-də Bakı ilədir, daha sonra 60-cı illərdir. Dərbəndin birləşdirməsi 1759-dadır, bu da Salyandan sonraki hadisədir. Şamaxı xanlığının qatılması 1768-də, bu da Salyandan sonraki hadisədir. Cavab oldu 43-də B variantı. Keçirik 44-cü suala. 44-cü sualda nə deyir? Deyir ki, 7-ci əsrin 80-ci illərinə aid olan xalqların böyük köçü başlayıb 4-cü əsr. Deməli, A deyil. Qırğızların uyğurlara qarşı üsyanı 842. 9-cu əsr. B də deyil. 1-ci Göytürk dövlətinin parçalanması 588. Demək, C də deyil. Atilla'nın Roma üzərinə yürüş etməsi 451. Katalan döyüşünün. Bu da deyil. 2-ci Göytürkün yaranması. Bəli, 682-ci ildə 2-ci Göytürk dövləti yarandı və beləliklə cavab elə oldu Y variantı. Keçirik 45-ci suala. 45-də deyir ki, Otto von Bismarck'ın deməli vahid Almanya kansleri olduğu dövrə aiddir. Otto Bismarck vahid Almanyanın kansleri olub
1871-1890-cı illərdir. Və bu dövrdə hansı tədbirlər görüb? Şilezvik-Holşteynin birləşdirilməsi 1864-dür. Demək bu daha əvvəldir, bir deyil. Şimali Alman İttifaqının təşkil olunması 1866-da. Bu da daha əvvəldir. Vahid ölçüsək sistemin təşkili, bəli, bunu eləyibdir. 3 eləyibdir. Vahid Almaniyanın Antantaya qoşulması. Deməli, Almaniyanın Antantaya, Almaniya Antantaya qoşulmayıb, Almaniya üçlər ittifaqındaydı. 4-də səhvdir. İtaliyada hərbi ittifaq, bəli, 1879-1882-ci illər üçlər ittifaqını qurmuşdular, bir də 5. Cavab oldu 3-5, yəni ki, A variantı. Keçirik 46-cı suala. 46-cı sualda nə deyir? Aha. Manna dövlətinin mövcud olduğu dövrə uyğun gəlir. Aha. Deməli, Manna dövləti nə vaxt mövcud olub? Eradan əvvəl 843, yəni 9-cu əsrin ortalarından, eradan əvvəl 590-cı, yəni ki, eradan əvvəl 9-6-cı əsr. Əsrlərdən daha ki. Aha. Yazır, qədim Romada padşahlıq dövrünün başlanması. Baxırıq ki, bu birbaşa düşür bu dövrə. Eradan əvvəl 753-də Romada padşahlıq dövrü başladı və həmin bu intervala da o düşür. Çünki Salamin dəniz döyüşü eradan əvvəl 480-dir, yəni Mannanın dağılmasından sonra. Afinada strategi də 6-cı əsrin sonudur, bu da 6-cı əsrin əvvəli dağılıb. Deməli, bu da deyil, bu da deyil. Sonra ölkənin birinci daran, Əhəməni Şahı birinci daran Yunanistana hücumu eradan 500-cü ilədir, yəni bu da sonraki dövrdür. Sonra qədim Romada xalq tribunlarının seçilməyə başlanması eradan əvvəl 5-ci əsrdir. Yəni və yaxud da 490-cı ildir. Bu da düşür digər dövrə. Yəni yerdə deyil. Cavab oldu elə birbaşa A. 46 oldu A. Keçirik 47-ci suala. Aha. 47-ci sualda deyir ki, deməli təşkilatlar və partiyalarına bağlı düzgün cavabı müəyyən edin. Aha. Müsəlman Gənclik Təşkilatının İsmail xan Ziyadxanlı deyil, Məmməd Əmin Rəsulzadə qurmuş. Deməli, bir səhvdir. Difayını, bəli, Əhməd bəy Ağayev 1906-da qurub. Biri elə 2-dir. Hümmət Təşkilatının Məmməd Əmin Rəsulzadə tərəfindən 1904-də, bu da düzdür. Aha. Müdafiəni Fətəli xan Xoyski deyil, İsmail xan Ziyadxanlı. Deməli, 4 səhvdir. Cavab oldu 2-3, Y variantı. Cavab 2-3, 47 oldu Y. Keçirik 48-ci suala. 48-ci sualda nə deyir? Deyir ki, rəqəmlərlə işarələnmiş xanlıqların, aha, rəqəmlərlə işarələnmiş xanlıqların ləğv edilməsini xronoloji ardıcılığı müəyyən edin. İndi baxaq xanlıqların özünə. 1. Quba xanlığıdır. 2. Qarabağ xanlığıdır. 3. Də Lənkəran xanlığıdır. Deməli, lap birinci Quba ləğv olunub 1810-cu ildə. Qarabağ ləğv olunub 1822-ci ildə, Lənkəran ləğv olunub 1826-cı. Deməli, cavab oldu Quba, Qarabağ, Lənkəran. Yəni 1, 2, 3. Cavab oldu D variantı 1, 2, 3. Keçirik 49-cu suala. 49-cu sualda nə deyir? 49-cu sualda deyir ki, uyğunluğu müəyyən edin. Aha, ölkələri. Deməli, bir haradır? Bir, bura Rusiyadır, Rusiya. Bura haradır? Osmanlı. Aha. Rusiya ilə Osmanlının uyğunluğu. Deməli, Baltik dənizdən çıxış əldə etmək üçün İsveçlə müharibə aparmışdı. Bu, Rusiyadır. Deməli, A getdi birə. Larqa Kaqul döyüşlərində məğlub oldu. Bu, Osmanlıdır. B, Osmanlıda. 18-80-ci Kırım işğalı, 1783-də Kırım işğalı eləyib. Bu, Rusiyadır. C də getdi Ruslara. 16-80-ci İspan donanması məğlub eləyib, 1588-ci İspan donanması İngilislər məğlub eləyib, desəfdir. Prut yürüşündə qələbə qazandı, bu da Osmanlı. Deməli, 1-ə A, C, 2-yə B, Y, cavab oldu D variantı. Keçirik 50-ci suala. 50-ci sualda nə deyir? Aha, deyir ki, abidələrlə bağlı, memarlıq abidələrlə bağlı sualdır. Hə, deyir ki, deməli, memarlıq abidələri. Hansı rayonlardır bu? Bu, 2 İsmailli rayonudur. Bir də Xocalı, Xocavənd, həmin ərazilərdədir. Aha. Deməli, Cavanşir qalası harada yerləşir?
Cavanşir qalası yerləşir İsmaillıda. A elə 2-dədir. Aha, 2-yədir. Sonra Çıraqqala yerləşir Siyəzəndə, demək B deyil. Torpaqqala Alazan vadisindədir, C də deyil. Oğlanqala yerləşir bu Lənkəran zonasında, D də deyil. Amaras monastırı bəli yerləşir bu ərazidə. Demək 1-ə A, 2-yə Y. Və ya da 1-ə Y, 2-yə A, 1-ə Y, 2-yə A. Cavab oldu A variantı. 1-ə Y, 2-yə A. Aha, keçirik 51-ci suala. 51-də nə deyir? Deyir ki, Əmir Teymur və Uzun Həsənin hakimiyyəti dövrünə aid oxşar cəhət. Qaraqoyunlu dövləti ilə müharibə aparmaları, Uzun Həsən hakimiyyətdə olanda Qaraqoyunlu dövləti yox idi. Deməli, asəfdir. Osmanlı qoşunlarını məğlub etmələri, bəli, Əmir Teymur Ankara döyüşündə, Uzun Həsən isə, deməli, Qoylisar döyüşündə, Malatya döyüşündə Osmanlını məğlub etmişdi. Deməli, cavab elə 51-də birbaşa B variantı. Keçirik 52-ci suala. 52-ci sualda nə deyir? Cumhuriyyətlə bağlı kabinet sualıdır. Aha. Cumhuriyyətlə bağlı kabinet sualı. Baxaq, deməli görək. Deməli, 4-cü kabinet, bir də 5-ci kabinet. 4-cü kabinetlə bağlı nə deyir? 4-cü kabinetlə bağlı nə deyir? Deyir ki, deməli, 4-cü kabinet nə vaxt mövcud olub? 4-cü kabinet mövcud olub 1919-cu ilin mart ayından dekabr ayına. 5-ci kabinet olub 19-un dekabrından 20-ci ilin aprel ayına. İndi mövcudiyyəti var. Teleqraf agentliyinin yaradılması bu 5-ci kabinetdir. Xəzər hərbi donanması bəli bu 4-cü kabinetdir. Qarabağ general qubernatorunun yaranması bu 3-cü kabinetdir. Deməli 1-ə oldu B. Aha. 5-ci kabinet. Qarşıda keçirilən konfransda iştirak etməyiblər iştirak. Hakimiyyətin bolşeviklərə təhvil verilməsi haqqında. Deməli, qərarın qəbul edilməsi bu 5-ci kabinetdir. Aha. ABŞ və Böyük Britaniyanın qurumları ilə saziş bağlanması bu da elə 5-ci kabinetdir. Cavab oldu. Deməli 1-ə B, 2-yə B, C. 1-ə B, 2-yə B, C. Cavab oldu elə birbaşa A variantı. 1-ə B, 2-yə B, C. Keçirik 53-cü suala. 53-cü sualda nə deyir? 53-cü sualda deyir ki, 10-cu əsrdə Azərbaycanın vahid dövlətdə birləşdirilməsinin nəticələri. 10-cu əsrdə sacilər və salarilər Azərbaycanı vahid dövlətdə birləşdirmişdi. Nəticələri. Azərbaycan bəri türk xalqının Cənubi Qafqazda mövqeyi möhkəmləndi, düzdü. Sonra Dərbənd səddinin möhkəmlənməsi nəticəsində tamamilə son qoyulmayıb, iki səddi. Feodal münasibətləri yarandı, o əvvəldən yaranmağa başlamışdı. Xəzərdən hərbi donanma başladı, o hərbi donanma olmayıb həmin dövrdə. Ölkə miqyasında iqtisadi və mədəni əlaqələr genişləndi, bəli, düzdü. Cavab oldu burada 1-5. Demək 53-cü açıq sualın cavabı oldu 1-5. Keçirik 54-cü suala. 54-də nə deyir? Aha. Hə, Heydər Əliyevlə bağlı sual düşüb. Yazıb ki, deməli, Ulu Öndər Heydər Əliyevin dövründə, SSRİ-yə rəhbərliyi dövründə həyata keçirilən sosial-iqtisadi tədbirlər. Demək, Heydər Əliyevin siyasi hakimiyyəti ilk dövrü 1969-1982-ci illərdir. Aha. Bakı metrosunun ilk stansiyası işə salınıb 1967-də. Demək, Ulu Öndər hələ hakimiyyətə gəlməmiş. Demək, bir səhvdir. Yeni mikrorayonlar və yaşayış masivləri, bəli, Günəşli, Badamdar masivləri, Əhməd namısı verilmiş. 1-2-dir. Televiziyanın fəaliyyətə başlaması 1956-dır. Bu da o dövrdə deyil, çünki əvvəldir. Ağdam Xankəndə dəmir yolun inşası başa çatdırması 1979-da bu məsələ başa çatdı. Bir də 4. Cavab oldu 54-də. 2-4 oldu cavab. Keçirik 55-ci suala. 55-də nə deyir? 55-də deyir ki, xronoloji ardıcıllıq. Aha. Sənətkarlar içərisindən tacirlər qrupunun ayrılması. Bu, orta tunç dövrüdür. Yoxsa, yox, bu son tunç dövrüdür. Sənətkarlar içərisindən tacirlər qrupunun ayrılması bu son tunçdur. Son tunç dövrüdür.
Dini ayinlərin icrasına ibadətgahlar bu erkən tunç dövrüdür. Sənətkarın müstəqil oldu bu orta tunç dövrüdür. Ev heyvanların əhəlləşməsinin başa çatması bu enolit dövrüdür. Bəli, cavab elə 4, birinci enolit 4, sonra erkən tunçda 2, sonra sənətkarlıq müstəqil sahəyə orta tunçda, ticarətdə son tunçda. 4, 2, 3, 1 oldu 55-in cavabı. Keçirik 56-cı suala. 56-da nə deyir? 56-da deyir ki, eradan əvvəl 3-cü əsrə aid olan hadisələri müəyyən edin. Eradan əvvəl 3-cü əsrə nələr aiddir? Aha, Pun müharibələrinin başlaması. Bəli, eradan əvvəl 264-cü ildə Pun müharibəsi başlamışdı. Biri elə birdir. Plebeylərə xalq tribunu seçmək hüququnun verilməsi eradan əvvəl 5-ci əsrdir. Deməli, 2 deyil. Romada senatın müharibə və sülh məsələlərini həll edir. Bəli, 3-cü Respublika dövründə də senat müharibə sülh məsələlərini həll edirdi. Biri deyil, 3-dür. Romada vətəndaş müharibəsinin baş verilməsi bu eradan əvvəl 49-cu ildən başlamışdı. Yəni, bu da səhvdir. Cavab oldu 56-da. 1, 3 oldu cavab. 56-cı keçək 57-ci suala. 57-ci sualda nə deyir? Uyğunlaşmanı müəyyən edin. Aha. 1900 deməli 45-49-75-ci illərdə nələr olub? Atəmin yaranması 1975-də. Deməli, A getdi 3-ə. Almaniya Federativ Respublikasının yaranması bu 49-dadır. B getdi 2-yə. NATO-nun yaranması o da 49-cu ildədir. C də getdi 2-yə. Azərbaycan SSR Elmlər Akademiyasının yaranması 45-dədir. Aha, D variantı bu 1-dədir. BMT-nin yaranması bu da 45-dədir. Cavab oldu 1-ə D-Y, 2-yə B-C, 3-ə A. Keçirik 58-ci sual və yaxud da situasiya suallarına. Görək situasiyada nədir? Yazır ki, aha, eradan əvvəl 3-cü əsrdə Parfiya dövləti öz ərazinin qərb istiqamətində genişləndirməkdə davam edirdi. Lakin bu zaman başqa bir dövlət onların qərbə doğru yürüşlərinə mani olur və ərazini genişləndirməyə çalışırdı. Eradan əvvəl 2-ci əsrin 2-ci yarısından başlayaraq Parfiya və onunla müttəfiq olan Atropatena bu dövlətə qarşı mübarizəyə başladılar. Lakin eradan əvvəl 1-ci əsrdə müttəfiqlər arasında münasibətlər pozuldu. Aha, 58-ci sualda nə deyir? 58-ci sualda nə deyir? Deyir ki, mənbədə haqqında danışılan müttəfiqlərin hansı dövlətə qarşı mübarizə apardığını və onlar arasında eradan əvvəl 1-ci əsrin 2-ci yarısında baş vermiş döyüşü müəyyən edin. Tərəflər arasında həmin o dövlət Roma İmperiyası idi. Roma idi. Roma deməli 38-ci ildə hələ Roma Respublikası idi. Yəni 38-ci ildə Roma Respublikası idi və döyüş də deməli Fraspa döyüşü idi. Fraspa döyüşü. Çünki 1-ci əsrin 2-ci yarısında deyirsə bu Fraspa döyüşüdür. Eradan əvvəl 36-cı ildə. Atropatenanın mənbədə göstərilən müttəfiqlərin üz döndərməsinin səbəbi nədir? Çünki Parfiya özü Atropatenanı işğal eləmək istəyirdi. Parfiya Atropatenanın bu qələbəsini qəbul etmək, yəni güclənməsini istəmir və Atropatenanı özü işğal eləmək istəyirdi. Ona görə pozuldu münasibət. Mənbədə göstərilən deyir, müttəfiqliyin pozulmasının Atropatena üçün iki nəticəsi. Atropatena Roma ilə yaxınlaşdı. Həmçinin həmin dövrdə Atropatena hökmdarı Artabazd öz oğlu Ariobarzanı göndərdi Romaya. O da 10 il Romada yaşadı və Roma ilə Atropatena müttəfiq oldular. Dəyərli dostlar, abituriyentlər, şagirdlər, gördüyünüz kimi MV Akademiya olaraq operativ şəkildə sizlərə həmişə dəstək məqsədli videolarımız davam edir. Siz də belə videoların davamlı olması istəyirsinizsə, kanala həmişə aktiv saxlayın və bizim onlayn dərslərimizə də qoşula bilərsiniz. Onlayn dərslərimiz davam edir və hal-hazırda onlayn dərslərdə biz təkrara başlamışıq. Siz də qoşulara təkrarlaya bilərsiniz və tarif fənnini daha yaxşı öyrənə bilərsiniz. NV Akademiya bütün sahələrdə sizə dəstək olmağa davam edir. Sağ olun, salamat qalın.